sizə gözəl bir tövsiyəmiz var ki, təbii baldan istifadə edə bilərsiniz. Onun faydasında mən yox, Gülnar danışacaq. Çünki onun elə xərci var Gülnarın təqdimatında. Bu gün də biz Rusiyanın ən dadlı və təbii ballarının bir araya gəldiyi musiqin bal dünyasındayıq. Və baxaq görək, ballar haqqında bilmədiyimiz daha nələr var? Bal bütün dövrlərin ən faydalı və əvəzsiz məhsullarından biri sayılır. Nahardan desertlərə, hətta içkilərimizə qədər bir çox sahədə istifadə etdiyimiz bu möcüzəli qida eyni zamanda hər dərdə dərman olan bir sağlamlıq qaynağıdır. Məsələ, burada bizim propolis qarışımı olan balımız var. Burada tərkibində əsas təmiz çiçək balı ilə və propolis nastoykası var hazırda. Propolisli bal immun sistemi möhkəmləndirir. Orqanizmdə maddələr mübadiləsini yaxşılaşdırır. Qan yaradılmasını stimullaşdırır. Hüceyrə daxili piylərin turşumasına mane olur və qocalma proseslərini ləngidir. Arı südünün özəlliklə A, D, C, B1-də ta 10, B15-ə qədər bütün vitaminləri içərən ballardan birisidir. Və özəlliklə belə bir hastalık keçirən, Allah qorusun, insanların təzdən əski vəziyyətinə gələ bilməsi üçün özəlliklə bu baldan istifadə etməsi çox yararlı olacağını diyoruz. Orqanizmin təbii qoruyucu gücünü artıran bu bal ürək-damar xəstəliklərinin müalicəsinə kömək edir. Eləcə də mədə-bağırsaq traktı funksiyalarını yaxşılaşdırır və xəstəlik əməliyyatdan sonra orqanizmin gücünü bərpa edir. Bir sonraki balımız bizim çiçək tozlu balımızdır. Burada bizzat təmiz çiçək balına biz çiçək tozunu qatmışıq. Burada gördüyünüz çiçək tozunun, farklı çiçəklərdən alınan arılar tərəfindən tozunun burada bala qarışımı. Yəni, bizim buradakı amacımız balın daha güclü olması. Haqqında bəhs edilən çiçək tozluqlu bal orqanizmin gərginliyi çox olduqda zehni fəaliyyəti gücləndirir və orqanizmin stres və həddən artıq yüklənməyə qarşı müqavimətini artırır. Aktiv günü keçirən, fiziki işi yapan, idmanlara gidən, yəni spor salonlarında onlar üçün özəlliklə tavsiyə etdiyimiz ballardan birisidir. Və son olaraq da bizim arı məhsullarla olan perqa içəri olan balımızdır. Perqa aslında xalq dilində arı çörəyi deyirlər. Bu da arının bizzat bu gördüyümüz pıltsayı işləyərək bunu perqa halına gətirməsi. Bu prosesi özəlliklə arı edir kəndisi. O yüzden bu çox tapılmayan bir şeydir, yəni perqadır. Bunun ən yüksək vitamin və mineral içərən ballarımızdan birisidir. Faydalarını saymaqla bitməyən perqa çiçəyi balı xüsusən A və Y vitaminləri ilə zəngindir. Hətta tərkibində, kökün tərkibində olduğundan 20 dəfə çox A vitamini var. Bu da görmə qabiliyyəti üçün çox faydalıdır.